Mən səni yaşıram. İnsaf Əli Hidayət. Bilirəm, bilmirsən nə var. Mən yazıq, həm də çox yazıq. Sənlə tanış olan saatdan bəri sənsizliyin xəstəliyi ilə, keçməyən zaman ilə tək canıma yaşıram. Bilmirsən nə çətin dərddir, səndən uzaqlıq, sənsizlik, yaman dözüm istir. Demək, mən daşdan da bərkəm ki səndən iraq, o uzun zamanı dözüb qalmışam. Görsən də, görməsən də inan, bükülmüşəm, qocalmışam. Bilmirsən nə var, mən hər gün, hər saat, hər saniyə işlərkən, maşın sürərkən, kitab oxurkən, yazı yazarkən, küçə bazarda dolanarkən, musiqi ilə başımı qatarkən, internetin tanınmaz küçələrində avara, avayıl dolanarkən, ailə biçimində sevincək görünərkən, TV'də aşiqlər öpüşərkən, hətta yuxumda belə təkcə səni görürəm, təkcə sən ilə yaşıram, təkcə səni sevirəm. Bilirsənmi, sənin gülüşünə həsrət qalmaq nədir? Sənin səsinsiz geçinmək, zamanı zorla sürüb qocalmaq nədir? Bilirsənmi, gözlərinə baxmadan yaşam nə qədər çətindir mənə, nə qədər acı geçir, ağarır saqqalım, saçım. Mən sənsizlikdə zəhər kimi zəhrimar acını daim dadıram, yaşıram. Dirilik adına diri sayılırsam. Sənin bir cümləlik səsin həm də adımı dilində səsləndirərkən, gülüşündə olan yaşam, dodaqlarından axan dirilik ruhumu toxtadır. Gizlincə, günah bilmədən savab sayıb, səni öpməyə, qucaqlamaya, saçlarını qoxulayıb, ruhumla oxşamanı yaşıram. Sən bilsən də, bilməsən də, mən səni içimin dərinliklərində, ən isti işıq yerlərimdə yaşıram sevgilim.